Azərbaycanda əlilliyi olan şəxslərə verilən reabilitasiya vasitələri növlərinin sayı 57-dən 81-ə çatdırılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat verilib. Bildirilib ki, Ümumdünya Səhiyyə Təşkilatı ilə əməkdaşlıq çərçivəsində Nazirlik tərəfindən Nazirlər Kabinetinin müvafiq qərarları ilə təsdiq edilmiş, əlilliyi olan şəxslərə dövlət büdcəsi hesabına verilən reabilitasiya vasitələrinin növlərinin siyasında və əlilliyi olan şəxslərin reabilitasiya vasitələri ilə təmin edilməsi şərtlə və qaydasında dəyişiklik edilməsinə dair təkliflər hazırlanıb. Təkliflərdə əlilliyi olan şəxslərə dövlət büdcəsi hesabına verilən reabilitasiya vasitələri növlərinin siyahısına əlavə edilməklə və Ümumdünya Səhiyyə Təşkilatının təsnifatına uyğun qruplaşdırma aparılmaqla siyahıdakı reabilitasiya vasitələri növlərinin sayının 57-dən 81-ə çatdırılması nəzərdə tutulub. Siyahıya əlavə olunması təklif edilən növlərin sırasına gəzinti üçün təkərli hərəkət vasitəsi, tutacaq, yıxılma detektorları, daşına biləcək panduslar, sanitar qovşaq və hamam otaqları üçün tutacaqlar, hopdurucu bez və mələfə, ayaq əyriliyi briketləri, fərdi həyəcan siqnalizasiya sistemləri, brail əlifbası ilə yazılmış saat, brail sistemi ilə yazı üçün cihaz və s. daxildir. Xatırladaq ki, bundan əvvəl 2020-ci ildə Nazirliyin təklifləri əsasında həmin siyahıya 23 reabilitasiya növü də daxil edilərək siyahıdakı reabilitasiya vasitələri növlərinin sayı 57-yə çatdırılıb.